bilmirəm sənəddə bugündür mü onun doğum günü, yoxsa başqa tarix mi bu bugünkü tarixə salınıb doğum günü, bilmirəm. Ancaq fakt odur ki, biz bugün burada Baxçalı Sarayda Zaur bəyin doğum gününə toplaşdıq. Bugün Zaur bəyin təklifini, dəvətini qəbul edib bu gözəl gecəyə təşrif buyuran bütün xanımlar və cənablar, hər birinizi salamlayıram, hər biriniz xoş gəlib, səfalar gətirmişsiniz. Mən Zauru bura dəvət etməzdən öncə, təbii ki, az və saz gözəl insanları dəvət edib Zauru bu gün. Təbrik edirəm. Hər zaman gözəl günlərdə belə gözəl insanları bir araya gətirəsən. Hər zaman gözəl günlərdə dəyərli insanları bir araya gətirəsən. Biz hər zaman sənin dəvətini qəbul edib, sevə-sevə gəlirik. Çünki bilirik ki, gözəl insanlarla bir arada olacaq səmimi insanlar. Bugünkü günümüzü də sənin günün olaraq öz tariximizə yazacaq. Mən səni səmimiyyətdən təbrik edirəm. Sənin həm özünə həyatda, eyni zamanda iş, kariyer, uğurlar, zirvələr arzu edirəm. Zaten sən ekrana gəldiyin bir gündən sən hər zaman gündəmdəsən, sən hər zaman efirdə olmadığın dönəmdə də elə efirdə olduğun dönəm kimi özünü qoruyub saxlayan bir oğulsan. Mən hər zaman sənə söyləmişəm ki, basın və bugün burada gözəl bir musiqiçi heyəti var ki, Hüseyin Məşədi Məhəmməd oğlunun bugün burada öz mini orkestrası ilə bugün sizləri və bizləri feyziyyəm edəcək. Hüseyin də ki, heç də Allah haqqı yaxşısa. Axşamınız xeyirli olsun xanımlar və cənablar. Əslinə qalsa efirdə danışmaq hər zaman düşünürlər ki, çətindir. Yox, məni kimsə bir yerə dəvət etdiyi zaman, o səhnədə aparıcı deyiləmsə, orada danışmaq mənim üçün çox çətindir. İndi olduğu kimi. Hər biriniz mənim üçün çox dəyərlisiniz. Əslinə qalsa, Aytac Bayramzadə ilə bərabər 250 nəfər qonaq siyası var idi. Oradan 120 nəfər yalnız seçə bildik. Çünki çox böyük məclis olanda deyirlər, nə olur, toy edir özünə. Mən də biraz abır həyə etdim, toy kimi olmasın, biraz az olsun. Amma az da olsa bu böyük zalda hər biriniz ayrı-ayrılıqda mənim üçün çox dəyərlisiniz. Gəldiyiniz üçün, burada olduğumuz üçün, mənə doğma və dəyərli olduğunuz üçün hər birinizə təşəkkürümü bildirirəm. Bir özümüzü alqışlayaq mı? Oğlu, sizə də təşəkkürümü bildirirəm. Siz aparışlıq etdiyiniz zaman mən məktəbdə oxuyurdum. Ona görə istədim siz bugün açılış edəsiniz. Təşəkkürümü bildirirəm. Dəyərli musiqiçilərimiz var. Təşəkkür edirəm. Çox sağ ol. Aparıcı Zahar Nəboğlunun doğum günü. Mən bu münasibətlə təbrik edirəm. Arzu edirəm ki, həyatı daim necə deyərlər? Bu biraz istəyir. Sən görmürəm, elə biləm öz-özümə danışıram. Sən alın. Təşəkkür edirəm, çox sağ olun. Mən də əziz dostumuzu ürəkdən təbrik edirəm. Doğrudan illərdir bu sənətdə layiqincə öz sözünü demiş gözəl apardı əziz dostumuz. Zaur ürəkdən təbrik edirəm, 100 yaşasın. Arzu edirəm ki, onun inşallah balasının toyuna yığışaq.
Əlbəttə ki, Zaur qardaşımız haqqında xoş sözləri, gözəl sözlərin ən çoxunu, ən belə deyək də, dəyərlisini demək olar və bugün bilirsiniz ki, bir çox sayısız, hesabsız sənətçi dostlarımız, ziyalı dostlarımız Zaur haqqında öz gözəl fikirlərini deyiblər, ona öz arzu və istəklərini bildiriblər. Mən də qoşuram təbii ki, bu arzu və istəklərə Zaur qardaşımızı ürəkdən təbrik edirəm və televiziyalarımızda, efir məkanlarımızda simalar var ki, o simaları xalq sevir və hər kəs onları gözləyir. Eləcə də biz sənətçi dostları, biz sənət nümayəndələri, bizlər də bax, o simaları həm sevirik, həm də ki, istəyirik hər zaman o simaları görsənsin. Zaura da bunu arzu edirik ki, televiziyalarımızdan, layihələrdən, verilişlərdən əsri olmasın. O, bu işinin peşəkarıdır, həqiqətən profesionalıdır və ona bu işlərində ümumiyyətlə, həyat yolunda uğurlar arzu edirəm. Əlbəttə ki, başlıca olaraq can sağlığı ilə bir yerdə. Ürəkdən təbrik edirəm. Çox sağ ol, çox minnət. İstərdim ki, hələ sən buradaykən gəlsin gözəl bir sənətkar dostumuz da səni təbrik etsin və ilk nəğmədə ondan gəlsin. Respublika əməkdar artisti Babək Mirzəliyevi bura dəvət etmək istərdim ki, özünün gözəl nəğmələri ilə buyursun, bizləri salamlasın, Zaur'u təbrik etsin və daha sonra bu yolumuzda var. Hər birinə salamlayıram, hər birini xoş gəlib, səfalar gətirib. Təbii ki, söz aram-aram təbii ki, Aytaç xanımın Zaur bəyin istəyi ilə olacaq. Buyurun. Azərbaycan!
etməsinlər mənə. Amma şoka düşdüm. Hətta evdə atam mənə deyir ki, uşaq kimi sevinirdim. Mənim yerimdə məncə bu yaşda olan hər kəs sevinər ki, Respublikanın xalq artisti Arif Babayev kimi bir sənətkar onun canlı efirdə zəng eləsin. Bir gürültü alqışlayaq. Allah onu qorusun. Və təbrik elədi. Bir alqış da Alim Qasımova istəyirəm hər birinizdən. Elə sənətkar. Təşəkkür edirəm. Çox sağ olun, gözəl, dəyərli sözləriniz üçün. Nə xoş mənə ki, bunları qazanmışam. Allah xalqımıza can sağlığı versin, xalqın sevgisini, Allahın sevgisi mənim üzərimdən əskə eləməsin, var olasız. Bugün bizim dostumuz çox özünə məxsus aparıcılıq qabiliyyəti olan Zaur Nəboğlunun doğum gününə yığışmışıq. Mən çox sevinirəm musiqi aləmində xoş günlər olanda. Bəs biz də dəvətli olub oranı şanlı şöhrətli etməliyik. Bugün də həmən günlərdən biridir. Mən Zaura ancaq can sağlığı arzu edirəm. Allah onun valideynlərinə can sağlığı versin. Onun başını sizdən əskə eləməsin. Bir kişi olaraq həyat saadəti arzu edirəm ona. Nə ürəyində arzusu var, nə özünə Allahdan diləyir. Allah ona yol açsın, onları əldə eləsin, xoşbəxt olsun. Yəni, ondan da gözəl uğurları olsun. İşlərində nailiyyətlər arzu edirəm. O, hansı bir işə imza atıbsa, orada öz sözünü deyib və gözəl tamaşaçı tərəfindən müsbət sevgi qazanıb. Hər zaman olsun o sevgi onun üçün. Həmişə ondan biz diqqət, dəyər görmüşük. Musiqinin dəyərini, diqqətini bildirib. Bu qədər. Səni təbrik edirəm, Zaur. Təşəkkür edirəm. Çox sağ olun, gözəl, dəyərli sözləriniz üçün. Nə xoş mənə ki, bunları qazanmışam. Allah xalqımıza can sağlığı versin, xalqın sevgisini, Allahın sevgisi mənim üzərimdən əskə eləməsin, var olasız. Bugün bizim dostumuz çox özünə məxsus aparıcılıq qabiliyyəti olan Zaur Nəboğlunun doğum gününə yığışmışıq. Mən çox sevinirəm musiqi aləmində xoş günlər olanda. Bəs biz də dəvətli olub oranı şanlı şöhrətli etməliyik. Bugün də həmən günlərdən biridir. Mən Zaura ancaq can sağlığı arzu edirəm. Allah onun valideynlərinə can sağlığı versin, onun başını sizdən əskə eləməsin. Bir kişi olaraq həyat saadəti arzu edirəm ona. Nə ürəyində arzusu var, nə özünə Allahdan diləyir. Allah ona yol açsın, onları əldə eləsin, xoşbəxt olsun. Yəni, ondan da gözəl uğurları olsun. İşlərində nailiyyətlər arzu edirəm. O, hansı bir işə imza atıbsa, orada öz sözünü deyib və gözəl tamaşaçı tərəfindən müsbət sevgi qazanıb. Hər zaman olsun o sevgi onun üçün. Həmişə ondan biz diqqət, dəyər görmüşük. Musiqinin dəyərini, diqqətini bildirib. Bu qədər. Səni təbrik edirəm, Zaur. Təşəkkür edirəm. Çox sağ olun, gözəl, dəyərli sözləriniz üçün. Nə xoş mənə ki, bunları qazanmışam. Allah xalqımıza can sağlığı versin, xalqın sevgisini, Allahın sevgisi mənim üzərimdən əskə eləməsin, var olasız. Bugün bizim dostumuz çox özünə məxsus aparıcılıq qabiliyyəti olan Zaur Nəboğlunun doğum gününə yığışmışıq. Mən çox sevinirəm musiqi aləmində xoş günlər olanda. Bəs biz də dəvətli olub oranı şanlı şöhrətli etməliyik. Bugün də həmən günlərdən biridir. Mən Zaura ancaq can sağlığı arzu edirəm. Allah onun valideynlərinə can sağlığı versin, onun başını sizdən əskə eləməsin. Bir kişi olaraq həyat saadəti arzu edirəm ona. Nə ürəyində arzusu var, nə özünə Allahdan diləyir. Allah ona yol açsın, onları əldə eləsin, xoşbəxt olsun. Yəni, ondan da gözəl uğurları olsun. İşlərində nailiyyətlər arzu edirəm. O, hansı bir işə imza atıbsa, orada öz sözünü deyib və gözəl tamaşaçı tərəfindən müsbət sevgi qazanıb. Hər zaman olsun o sevgi onun üçün. Həmişə ondan biz diqqət, dəyər görmüşük. Musiqinin dəyərini, diqqətini bildirib. Bu qədər. Səni təbrik edirəm, Zaur. Və anladım ki, bu qədər illər efirdə olmağım əbəs yerə deyil. Bu sənətkarlar zəng edir, Zaur oğlum deyirsə, Zaur bəy deyib təbrik edirsə, bu mənim üçün çox böyük bir şərəfdir. Və bugün burada mənim sevdiyim bir
bir sənətkar gəldi biraz bundan öncə. Hətta daxil olmadı zala ki, mən burada oturmaq istəyirəm, amma mən istəyirəm ki, hər biriniz alqışlarla qarşılayaq o sənətkarımıza. Respublikamızın xalq artisti Can sağ ol, Allah səni ilk növbədə sağlam eləsin, axşamınız xeyir olsun. Çox hörmətli qonaqlar və çox sevimli qollegalar, səni çox sevirik, Allah səni sevsin. Sən çox gözəl oğlu, mən səni çox uzun illərdir tanıyıram, lap gənc. Hətta aparıcı deyildin. Aparıcı deyildin onda, bəli. Çox şadam bu gündə mənə dəvət elədin. Çox sağ ol, təşəkkür edirəm sənə. Çox böyük arzularla can. Əsas sağlam olmaq arzu edirəm və xoşbəxt olasan. Çox sağ ol. Daha çoxlu gözəl günlər arzu edirəm. Səni çox sevirəm.
təşəkkürümü bildirirəm. Respublikamızın xalq artisti İlqar Muradova. Bir gürültü almışdı ya. Vallahi bütün alqışlar sizindir İlqar müəllim. Biz burada vasitəçiyik. O Sərxan bəy, buyurun. Səhnə sizin. Yaradıcılıq həyatında, aparıcılıq həyatında bir rol oynayan sənətkardır. Çünki mən xoş gördük. Çünki liderin zamanından və Zaur yeni aparıcılığa başlayan zamandan Zaurun ideal seçdiyi, kumir bildiyi bir neçə aparıcılığı ona görə Məsum bəyi çox sevir, ona çox dəyər verdiyini bilirəm. Onun üçün də Məsum bəy də indi o dəyərdən dəyərlənərək öz təbrikini Zaur bəyə bildirəcək. Buyurun. Səhvan bəy, çox təşəkkür edirəm özəl sözlərinizə görə. Axşamınız xeyir olsun, hörmətli, dəyərli qonaqlar, əziz sənət dostlarımız. Burada çox gözəl, dəyərli insanlar var, sənət camiyəsimizdən. Gözəl aparıcılarımız var, aktyorlarımız var, hər bir salamlayıram. Zaharı bizim üçün çox dəyərli bir insanımız, çox düz qeydələmişsiniz. Mən Zaharı çox gənc yaşlarından tanıram və onların ailələrdə olan mən bütün xeyir işlərin hamısında iştirak eləmişəm, atışında iştirak eləmişəm və mənim üçün çox xoşdur, mən valideynlərini tanıram. Onu mən valideynlərə təşəkkür edirəm ki, belə bir gözəl övlad böyüdüklər. Ölkəmizə layiq, yüksək mədəniyyətli, böyük, kiçik yerin bilən, hər kəsi öz dilində danışdırmağa bacaran, hər kəsə öz sualını verən, o bildi ki, mənə sual verir. Bax, Zaurun fərqi budur başqa aparcılarla. O hər kəsə öz sualını verir, o bildi ki, mənə sual vermək lazımdır. O da ondan yerində olur, əlbəttə ki. Və ona görə verilişi də baxılmadır, əlbəttə ki. Öz gənc bir məcunum indi oxudu, mən onun tamaşasından gəldim. Amma yarıya qədər baxdım, mən özür istəyirdim ki, mən çünki Zaurun tədbirinə getməliyəm. Bəli, gənc, bəli, bəli, o sənətinin kişinin məcunudur. Həyatda öz ailəsinin məcunudur. Sehrinə düşəcəyik. Burada Aytaç xanım, sona qədər mən bu, çünki ayıb olmasın mənim. Dostlarım var ki, burada həmkarlarım var. Yəni onlara da söz verək, onlar da göstərdiklərini izinlər, onlar da çıxış etsinlər. Bugün burada elə ən bilinci Aysel xanım var ki, Zaur bəylə hər gün çiğin-çiğinə çalışır. Onu xüsusilə qeyd etmək istərdim və Aysel xanımın şərəfinə gözəl bir alqışlar hər birinizdən rica etmək istərdim ki, thank you.
müəllim, siz oxuyasınız, biz də rəqs edək. Mənim gözlərim. Hər kəs əlbəttə ki, dəvət edirəm meydanımıza. Amma hər kəs buyursun meydana, gözəl verə. Amma təbii ki, Zaur, heç kim küsüb getməyib, baxın, sən niyə yalanan deyirsən? İşi var gedib, bahane edeyim. Birdən deyir olar da. Hə, birdən deyir o, hə, qabaqdan gəlmişliyi eləyir. Hə, o zaman nə edirik? Hə, dostlar, beyler. Elçin müəllim buradadır, Elnur müəllim buradadır. Ümumiyyətlə, Zabit müəllim Azərbaycanımızın xalq artistidir. Mən bilirsiniz niyə çəkirəm bu adları? Onlar bizim böyüklərimizdir və onları başda olmaqla dəvət edirəm meydanımıza rəqs etməyə. Hacı Nuran əzim, bütün hər kəsi meydana dəvət edirəm. Düşəndə törrə edir və xəyallar axşamlar. Ətrafına yığışmışıq. Onun bugün şad günüdür, əziz günüdür, doğum günüdür. Zaur bəy ürəkdən təbrik edirəm. O mənim dəyərli qardaşımdır. O səhnəmizin belə deyək, televiziyamızın ən önəmli, ən gözəl, ən dəyərli aparıcılarından biridir. Mən Zaura uzun ömür, can sağlığı arzu edirəm. Hər zaman belə olsun. Hər zaman belə sadəliklə Zaur hər zaman sevilibdir. Və belə də davam etsin inşallah. Zaura bol-bol uğurlar arzu edirəm. Verilişi son zamanlardakı maşallah olsun. Reytinqlər demək olar ki, birinciliyib, yəni öndə gedənlərdən biridir, birincisidir. Uğurlar arzu edirəm Zaura və onun komandasına. Bir daha onu ürəkdən təbrik edirəm bir qardaşı kimi. Allah ona can sağlığı versin. Bol-bol şanslar, uğurlar arzu edirəm Zaura.
təşəkkür edirəm. Mən də öz adımdan, əvvəla ATV kanalının adından bütün Azərbaycan xalqına xoş gördü deyirəm. Və təbiidir ki, bu günləri gözəl dostumuz Zaur Nəbioğlunun ad gününə yığışmışıq. Oyun olsun inşallah. Həmişə belə günlərdə görüşək. Bizim arzumuz onsa budur. Və Zaur bəyin verilişində həmişə biz xoş arzularımızı deyirik. Və bu günləri, amma hamısı xoş arzular Zaur bəyin öz ünvanındadır. Allah onu sağlam yaşasın, sağlam qocasın. Oyun olsun balaların toyuna gələk. Allah Teala Azərbaycan millətini musiqisiz eləməsin inşallah. Cəmiyyətdə böyük olanlar insanları bura yığmışsan, bizə çox xoşbəxt insansan. Pençəyim. Başındadır. Ha, əla. Bir dənə mikrofonu mənə verir. Bu gün hər birimizə təşəkkürümü bildirirəm. Başda... Bilirəm, var olasınız. Amma məni bu gün bu yerlərə gətirən sözsüz əziyyətim olub, amma bir də dostlarım olub. Mən hər zaman, harada olursam olun, fərq etməz, dostluq etdiyim, bir yola başladığım insanları unutmaram. Bugün sözsüz, o insanlarla uzun bir yol getməmiş, amma bir yola başlamışıq. Bugün həm də 12 tamamda 2 nəfərin məndən başqa doğum günüdür və burada. Zaur bəy, sizi dəvət edirəm bura zəhmət olsa, onun da... Yeah.